Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji dopler radarkatorundan izlənən atmosfer proseslərinə əsasən 3 noyabr saat 12:00-də 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmırsız hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif cənub küləyi izlənir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmırsız hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.